Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Videomuza keçməmişdən əvvəl aşağıdakı kanala abunə olub və bildiriş düyməsini açmağı unutmayın. Bu günləri biz bir dənə Niva tapdıq, hələ yığılmamış. Bir dənə çəkəyin. İnşallah bunu yığılanda sizlər görürsünüz dostlar. Bax, Niva hələ belə vəziyyətdədir. İnşallah bunu çeli vəziyyətə gətirəndə də sizə görsədəcəyik bunu. Arxa hissələrini çəkək. Gördüyünüz kimi dostlar. Bax. Deyəsən qoyduq, bax, paraları qoyduq. Stop işıqları qoyduq. Hə dostlar, indi isə gəlin bu maşını yığacaq, sto ilə danışarım, söhbət edəyək. Salamlayıram əlinizi. Bu götürdüyümüz proyekti maşın deməli tam səs izolyasiyası olunubdur. İndi hal-hazırda salonu yığılmaqdadır. Biz buna deməli Mercedes işti qoyacaq, Mercedes qolaltı barı qoyacaq, bar deyilir. Sizin yanlar qoyulub BMW sinyası. BMW sinyaları tikilibdir, hazırdır. Yerinə bağlanmağı qalıbdır. Gördüyünüz kimi dostlar, motor kananı da çıxı boşdur. İndi isə bunu da özünüz yığasınızsa? Məlik yox, başqa üstədədir. Deməli ki, nəyə görə söhdüyü, biraz gücləndirəcəyik. Yəni, standartdan biraz güclü olacaqdır. Deyəsən, cavan maşını var mı? Hə, cavan maşını. Maşın Bakıdan gəlibdir, hə? Bizi baxdırlar. İşte, biz bəyənibdə gəlibdir. Diskləri dəyişdirəcəkdir, 18 məsələ diskləri qoyulacaqdır. Qabaq reşotqası yığılıbdır, buran qədər faraları ustalıq olunubdur, dumanlar qoyulubdur, disklərimiz oradadır. Yəsən paralof qələm olunur. Yox, paralof qələm olunur. Təzə qatılır. Biz buna elektron lük qoyulacaqdır maşına. Yeri kəsilibdir, lükumuz buradadır. Bu qələm ustalıq qoyulur. Elektron lük qoyulacaqdır. Disklərimiz burada 18 dəyəm esir disklərlə. Bəs priqoranı mı? Şit buradadır. Şiti buradadır. Bəs dizi bu kisədə. Şirdə baxaq, buna da. Məsədə şiti olacaq. Şit demək, Mercedes 212 modeli şitidir. Kəsiləcəkdir. Müəyyən yerə ki, samasın bu yekədir bu maşınız. Artıq ilə kəsiləcəkdir, maşın ustanıq olacaqdır, zavaskoy məzləsinin öz priqoru qalacaqdır ki, biz onu prezəlk eləyəcəyik, bu maşında işləyəcəkdir, monitoru da işləyəcəkdir, pet sistemi, onu da bir az barmaqlı iş üçün edəcək ki, o da işləsin. Kapot. Bu da kapot olmuş. İnşallah təxminə. Bu maşın belə olmayıb, belə yığılmaz, 2 ay belə çəkir. 2 ay çəkir. 2 ay çəkəndən sonra, bu güzəllərdən sonra bizim belə qoşlandırarsınız. Belə vəziyyətdə çəkdi, hazır vəziyyətdə çəkir. Təşəkkür edirəm, Allah qolunuza qüvvət verir. Çox sağ olun, xoş gəlmişsiniz. Bir də zəhmət olmasa, ünvan və əlaqə nömrənizi də deyərsiniz, izləyicilər üçün əl işimizə görür. Ünvanımız Gəncə şəhəri Atatürk prospekti 136 A'da yerləşir. Telefon nömrəmiz 055-499-5922. Hə, dostlar, bugünlük bu qədər. Biz bu divanı sizə təqdim edirik. İnşallah bunun hazır variantı sizə təqdim edirik. Necə ki, obsi videoların təşviyyəsində çəkmişik, inşallah bunda. Çox layiq gəlsə, təhviyyə üçündə bu divanı sizə təqdim edin. Onu sizə edəcəyik, yenə deyəcəyik ki, bu divanı sizə təqdim edin. İsə hələlik, dostlar.